fevral 2017-ci il tarixdə Elnura Aslanovanın təşkilatçılığı ilə qan xəstəliyindən əziyyət çəkən az yaşlı zaminə dəstək üçün xeyriyyə aksiyası keçirildi. Aksiyada müxtəlif sahədən olan tanınmış insanlar və millət vəkili Adil Əliyev də iştirak edərək balaca zaminə dəstək olurlar. Tədbirdə iştirak edən sənət adamları öz ifaları ilə tədbirə xüsusi rəng atdılar. Ümid TV-nin əməkdaşları da həmin tədbirdə iştirak edərək media dəstəyi göstərdilər. Biz də Ümid TV kollektiv olaraq az yaşlı zaminə Allahdan şəfa diləyirik və hər zaman dəstək olmağa hazırız. Az yaşlı zaminin bank hesabını monitorda görürsünüz. İstərdik ki, zaminin diləyini öz dilindən eşidəsiniz. Allah xətrinə. Göydə Allah yerədəsiz. Mən də hərbici olmaq istəyirəm, sağal hərbici olmaq istəyirəm, əşkər olmaq istəyirəm. Yerdə, göydə Allah yerədəsiz. Ümid bağlayıram. Onlar yardım edin. Mən də məktəbə getmək istəyirəm. Mən də top oynamaq istəyirəm. Mən də uşaqlar kimi məktəbə getmək istəyirəm. Thank you.
I'm gonna go to the hospital.